bayrama hazırsınız mı? Bayağı bayrama nətər hazırlıq, qaqa? Gərək cibdə pul ola, yaxşı maaş ola, yaxşı ondan sonra pensiya ola ki hazırlaşasan. Əvvəllər belə bir dad vardı, şehir vardı, deyir ki, bayram oldu, heç bilmirəm neyinəyim, bizim evdə axsa zoğal da yoxdur. O, indi bizdə bu saatı, bax, indiki zamandadır. Özüm ölüm. İndiki hakimiyyət bilirsən niyə bu milləti? Bu millətə pul vermir ki, gedə yaxşı dolana, yaxşı istirahat eləyə, yaxşı pensiya vermir ki, gedə 80-90 yaş mı deyə institutlarda, 80-90 yaşı var, ayağın sürüyə-sürüyə gəl işə. Nəyə görə gəl bu işə? Pensiyaya yaxşı pensiya vermirlər, o da işləyir, deyirik, olmasa 150 manat pensiya alıram, 150 manatı buradan alıram, bir təyər dolar alıram. Buna bir 500 manat pensiya verirsə, bu bədbaxt da gedər, evində ayağını açır, ayağın üstündə istirahat eləyər. Onun yerinə də bu küçədə gəzən bu deyə avara-avara cavanlar var, gedər işləyər. İş yox, güc yox, hamısı qoşulub narkomaniya, hamısı qoşulub oğurluğa, quldurluğa. O da dövlətə sərf eləyir, hakimiyyətə sərf eləyir. Deyir, bunu buradan tutacam, bunu buradan tutacam, aparıb basacam, biri azalacaq, onun yerinə o birisi gələcək, hələ baş qatırlar. Hakimiyyət bu saatı milləti mənəvi cəhətdən qırır, məhv eləyir. 5-6 adam yığışıb hakimiyyətin yuxarı təbəqəsində, hamısı milyarderlər, aliqarxlar. Siz bu cür sərt fikirlər bilirsiniz, mitinglərdə iştirak edirsiniz? Bəli, hər mitingdə. Hər keçən dəfə ki, mitingdə iştirak elədim. Mən mitingin belə ən fəal üzvüyəm. Təhsil nə olsun ki, mitingdə də hamı getmir. Fəal, millət fəal deyər. Sizə niyə hamı getmir? Millət, elə bil millətə iğnə vırplar. Hamı bir tərəfdən qorxur. Orada zədir, yazıblar ki, güya ki, kamera qoyublar, güya ki, göstərirlər kimləri. Çox adam ondan qorxur ki, kimin oğlu işlədi, kiminin qızı işlədi, kimin qohumu, qardaşı, o görsələr onları işdən çıxardacaq. İkinci də Dominka məsələsi yoxdur, Dominka məsələsi. Dominkadan qorxurlar. O qədər polis tökürlər orada. Bir-iki dənə cavanları tuturlar, bu dəfə də tutmuşdur, neçə nəfər. Tutmuşdurlar, elan elər ki, fəalları tuturlar. Amma hamı çıxsa... Hə? Seçkidə iştirak edirsiniz? Yox, seçkidə mənim... Bu da neçə illərdir mən seçkidə iştirak eləməm. Niyə? Çünki seçkidə mən 92-ci ildən sonra mən bu hakimiyyətdə seçkidə inanmıram. Hamısı saxtadır. Saxtadır. Müxalifətin seçkidə iştirak eləmişəm. Onda seçkilərin hamısını şey eləyiblər. 10%, 15%. Bir o qədər millət gedib, müxalifətə səs verib, hamısını ləğv eləyirlər ki, 85%, 90% da səs verdilər. Ona kim inanar? Hamısı yalan, palan. Çıxış yolu nədə görürsünüz? Çıxış yolu bu millətin özündədir. Bu deyib, bu deyib, gəzirlər millətə. Bunun hamısını döndü, ağzını döndərəsən məcburdur o dada mitingə. Bir 100 min nəfər mitingə adam yıxsa, bu hakimiyyət verəcək dala. Qorxacaq. Ondan sonra maaşı da qaldıracaq, pensiyada qaldıracaq, iş yerdə asacaq. Milyarderlər, hamısı hakimiyyətlər milyarderlərdir. Birinə imkan vermir ki, bir dənə zavod açsa, düzəməli, iş yer açsa, fabrik açsa. Bir dənə zorab fabriki yoxdur, Allahın zorab fabriki yoxdur. Maykat fabriki yoxdur, hamısı xaricdən gətirilər. Bunların pulu yoxdur, var. Açmırlar, özləri açmırlar. Nəyə görə? Ona görə ki, millət işləyəcək. Bir yerə yığışacaq, maaş alacaq. Bir həftədə maaş gecirən başlayacaq, bunt qaldıracaq. Ondan qorxulur. Ona görə də işləm, iş yeri açmalıdır. Çox sağ ol. Budur məsələ.